başa gedir. Məlum oldu ki, artıq heç vaxt dünyaya uşaq gətirə bilməyəcək. Həkim Leyla Hansa dedi ki, onların hamısı onun orqanizmini hamiləliyə və doğuşa hazır olmamasından irəli gəlir. Lakin anası müasir təbabəti və axır quruşlar kimi olanırdı. Deyirdi ki, əsrlər boyu qızlar 15 yaşında uşaq sahibi olurdular və heç nə baş vermirdi. Uşaq itirdikdən sonra həyat yoldaşının valideynləri boşanmaq üçün ərzə verməyi ona tapşırdılar. Onlara dünyaya uşaq gətirə bilməyə gələn lazım deyildi. Axır ki, Leyla öz evinə qaydası oldu. Lakin anası və atası Leyla ilə soyuq davranırlar. Düşündülər ki, o onları qiyab etdi. Anası bu vəziyyətdə Leylanın heç kimə lazım olmadığını düşünüb tez azalıyırdı. Evləndiyi üçün o məktəbi buraxmaq məcburiyyətində qalmışdı. Və Leyla indi heç vaxt hüquqşünas ola bilməyəcəkdi. Leyla arzu edirdi ki, başqalarının hüquqlarını müdafiə etsin. Lakin özü valideynlərinin iradəsi və təziqi qarşısında hüquqsuz qaldı. Leyla 14 yaşı olanda çox şey arzulayırdı. İndi onun 17 yaşı var və o sadəcə bir şey arzuluyor. Yaşamaq arzusu özünə qayıtsın. Lakin o inanmır ki, bu arzu nə vaxtsa həyata keçəcək. Bu günlərdə Leylanın kiçik bacısının 15 yaşı tamam oldu. Və valideynləri danışırdılar ki, artıq onu ələ vermək lazımdır. Erkən nikahlar uşaqların hüquqlarının bozulması deməkdir. Onlar qızların fiziki və psixoloji vəziyyətlərinə məndi təsir göstərir və onların taliyyini məhv edir. Yetkinlik yaşına çatmayan qızlarınızı ərin vermədən öncə bunlar barədə düşünün. Azərbaycan Respublikasının Cinayət Məcəlləsi